Peyğəmbərimizin hədislərində, imamlarımızın kəlamlarında o məzmun necə olmalıdır, bunu tapırıq. İmam Sadiqin mən bir kəlamını xatırlayıram. O deyir ki, oruç tutarkən gözünlə də oruç tut, qulağınla da oruç tut, digər əzalarına da oruç tut. Oruç tutduğun günlə oruç tutmadığın gün eyni olmasın. Yəni, mənəvi baxımdan oruç səni yüksəltsin. Və oruç səni yüksəltmirsə, səndə forma var, məzmun yoxdur. Yəni, Peyğəmbərimizin hədisini xatırlayıram. Peyğəmbərimiz deyir ki, yalan və yalan üzrə hərəkət etməyi, davranmağı tərk etməyən insanın ac və susuz qalmasına Allahın ehtiyacı yoxdur. Fikir verirsinizmi? Burada Peyğəmbərimiz haranı vurğulayır? Batini tərəfini vurğulayır. Yəni, oruç məzmunu ilə, forması ilə bir bütündür. Və Ramazan ayında biz bunu yaşayırıq. İnanan insanlar bunu yaşayır və mənəvi olaraq yüksəlirlər. Bir növü gələn 11 ay üçün onlar özləri üçün bir stimul tapırlar. Ehtiyat toplayırlar. Tamamilə doğrudur. Ehtiyat toplayırlar. Və bu ehtiyatla biz digər 11 ayda da çalışırıq ki, mənfi işlərdən uzaq duraq. Çalışırıq ki, Allahın buyruqlarına əməl edək. Və beləcə Ramazan ayı bizim üçün mənəvi yüksəliş ayına çevrilir.